Prezident İlham Əliyev Samir Nuriyevi Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri vəzifəsinə təyin edib. Samir Nuriyev 9 mart 1975-ci il tarixində Bakı şəhərində anadan olub, evli və iki uşaq atasıdır. O, 1991-ci ildə Azərbaycan Texniki Universitetinə daxil olaraq 1996-cı ildə həmin universitetin mühəndis biznesi və menecment fakültəsini mühəndis iqtisadçı ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. 2003-2005-ci illərdə təhsilini ABŞ-ın Duke Universitetində davam etdirərək beynəlxalq inkişaf siyasəti üzrə magistr dərəcəsini əldə edib. 1996-2003-cü illərdə Samir Nuriyev müxtəlif özəl şirkətlərdə və beynəlxalq təşkilatlarda iqtisadçı, marketinq üzrə menecer və layihə koordinatoru vəzifələrində çalışıb. O cümlədən 2000-2001-ci illərdə BMT İnkişaf Proqramının Azərbaycan ofisində biznes məsləhətçi vəzifəsində çalışıb. 2006-cı ildə o Azərbaycan Respublikası İqtisadi İnkişaf Nazirliyində sahibkarlığın inkişafı departamentinin direktoru vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamlarına əsasən Samir Nuriyev 2009-cu ildə Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəis mavini, 2013-cü ildə isə həmin idarənin rəisi vəzifəsinə təyin edilib. Ölkə başçısının 12 aprel 2016-cı il tarixli müvafiq sərəncamı ilə Azərbaycan Respublikasının Prezidenti yanında Mənzil İnşaatı Dövlət Agentliyinin direktoru vəzifəsinə təyin olunub. Azərbaycan Respublikası Prezidentinin 14 fevral 2018 2020-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin İdarə Heyətinin sədri təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 21 aprel 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Dövlət Şəhərsalma və Arxitekturu Komitəsinin sədri, 1 noyabr 2019-cu ildə isə Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri təyin olunub. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilicisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.